Ziya bəy, hoş gəlmişsən, həmişə azadlıqda. Çox sağ olun, Allah köməkə olsun, təşəkkür edirəm, minnətdarım. Mən buradan öz təşəkkürümü bildirmək istəyirəm. Əli bəy Kərimliyə, Canım bəy Həsənliyə və mənim müdafiə edən hüquqşünaslarım olan, yəni vəkillərim olan Elçin bəy Sadıqova, ondan sonra Zibeydə xanım Sadıqovaya. Yəni bunlara çox təşəkkür edirəm ki, yəni 3 il müddətində mənim bütün hüquqlarımı müdafiə etdilər. Çox çox sizə təşəkkür edirəm, minnətdarlarımı bildirirəm. Allah hər birinizdən razı olsun. Çox sağ olun. Ziya bəy, bu 3 illik həbs necə keçdi? İnsan üçün 3 illik həbs günahsız bir insan üçün 3 illik həbs elə bir 30 illik həbsdir. Ona görə ki, mən heç bir cinayət törətməmişdim. Yalnız Azadlıq qəzetinin regional əməkdaşı, Azərbaycan Xalq Qəzeti Partiyasının üzvü olduğum üçün məni həbs edəmişdim. Ümumiyyətlə, nəyə görə həbs olundunuz? Əsas səbəb nə idi? Səbəb o idi ki, Azadlıq qəzetinin regional əməkdaşı işlədiyim üçün Azərbaycan Xalq Qəzeti Partiyasının üzvü olduğum üçün idi. Yəni, Azadlıq qəzetində və Azərbaycan Saati Qəzetində verdiyim video kadrlara görə məni həbs edildi. Bildiyimizə görə əsas sifarişlərdən biri icra başçısı Mahir Quliyev olub. Onların məhkəməyə göndərdiyi araçdan da bu görünür. Hazırda özü də həbs olunub. Bu barədə nə deyərsiniz? Allah Taala bu dünyanın nahaqın ahirətə saxlamaq. Nahaq olunan bir şey, yəni haqsız dəsinə, ədalətsiz dəsinə mənə şər atılan bir şey, yəni bu görünməlidir və onu da ki, Allah Taala cəzasını verir. Bundan sonra planlarınız geri çəkiləcəksiniz, yoxsa fəaliyyət davam edəcək? Mən bir də kəlməni deyəlim ki, əqidəmdən dönən deyiləm, amma hər bir fəaliyyəti davam etdirmək üçün biraz zamanın öhdəliyinə buraxıraq. Yəni, heç vaxt, heç bir zaman əqidəmdən dönməyəcəm, qaldığım yerdən də cami etdirəcəm. Çox sağ olun.